DataShop, Lifehacks'ın cəmamız buna işləyib etmiş. DataShop komandasında frontend dəstürçümə. Hazırda DataShop proyektini işləyib. Komandada frontendçi olmuş kimi. Datada Python kursu bitirmişsinə. Hazırda DataShop, Lifehacks'ın cəmamız buna işləyib etmiş. Mən frontend qrupasını okub bitirəyəm mən. Hazırda DataShop proyektini işləyib etmiş. Mən DataTalent stansiyasında frontend dəstürləşmə kursunu bitirəyəm mən. Hazırda komandada frontendçi olmuş kimi. Mən DataTalent stansiyada da frontend yönləşini tükətkəm və backend yönləşi boyunca okub gələbəm hazırda. Və DataShop komandasında frontend dəstürçümə. Başında korku olmadı. Üzərimizə iş anqamız, kursunu bitirəndə özü 1-2 layihə işləyəmiz, shopping əsaslanqam. Axırqı etaplarında yürütmüz, yəngiliklər, yəngi texnologiyalar özgərdə durmanın səbəbdir. Ustazımızdan yardım sonra pulla kubatlap durdu, yardım bərədi. Qeyinçilik tərəfi hazırca yox. Başında mənim çəmmədər qeyinçilik boladı. İndi korku bomanla biz əməmiz, özümüzdə iş anqamız korkunu yenib. Arada motivasiya düşkənliyim boldu, dan ləkin hazır dərsi zor getib barətirəmiz. Başında korku bulmalı, özümə işanıb dəstürləşə girəyəm mən. Başında korku bulan, atanam qarşı bulan bana. Atanam dəstürləş soxar, gələcək soxar bulanı cündürə gəndindən ki, mənə data tanım sənsəsində okuşqa bir gələr. Zabisət tutmun. Hazır camada ekibarların xarakterləri bilən danışanız. Bu, Əkbəram, backend dəstürçü. Əsasən, proyekt menedjirlik bilən zor, ləkən backend boyacam. Üzünü senior dərəcəsində görədəyim. Bu Muhammedan, bu əsasən kəm gəp adam, ləkən işini puxdatı bətədi. Bu isə Zəfərbek, camandakı ən zor ChatGPT developer. Camamızda ən inak, dəsturçular ən alqa, Xarəzmdəki ən zor dəsəkən boladı, proyektlərin vaxtında becərədi. Çörümlə zor. Ma özüm camam yakadı, axal inak, nə mənəsən, bilməyənizini sorab işimiz. Özü Taşkətə getəcək edim, komandam tüfəili, bir də qaldım. Komandamız zor, komandada valla bilən Corabok getkənimiz, yarım ildən bəri birgə işləyibimiz oldu. Mən səhətini frontend qısmını işləyəmən, ilə Əkbər ama bana yardım bərk bir Allah. Bikin qısmını işləyib bərəllə. Bol. Kursunu bitirgəndən ki, yenidə iş tapmadım. Praktika üçün, portfolio inladım, işte bu, yani iş bəri uçağı görüşü üçün. 4 aydan ki iş tapıldı. Mən hazırda 5'e yakın proyektlərdə qatnaşıb işləyib gələtirmə. Bunlardan DataShop, ZamaShop, Pizza Center, Avtosalon, Mehmanxanalar. Nəticələ yaxşı olan, hazırda 5'e yakın proyektlərdə qatnaşıb gələmə, hazırda şu an işləyib gələtirmiz. Amma frontend kursunu bitirgəmə və realni layihələrdə işləyəmə, bunlardan Favio, DataShop və başqalar. İşləyib tutdumu? Xop, hazır biz camamızda panorasını abzor etəmiz. Get. Suni Aang'dan yönəlis var. İskustinli intellekt yönəlis boyunca örgəniş niyyətim var. Gələcəkdə mən backend dəstürlər sahəsini örgəmək üçün. Mən frontend kursunda okuyamam, hazırda Node.js backend yönəlisini örgəndik yatım. Hazırda Node.js backend kursunu okuyamam və gələcəkdə full stack dəstürçü olmaq üçün.